özlərinin salih olduğuna güvənib, başqalarına xor baxan bəziləri üçün də İsa belə bir məsəl çəkdi. Biri farisey, digəri isə vergi yığan olan iki nəfər dua etmək üçün məbədə girdi. Farisey ayaq üstə durub, öz-özünə belə dua edirdi. Ya Allah, sənə şükürlər olsun ki, mən başqaları kimi soyğunçu, haqsız, zinakar ya da bu vergi yığan kimi deyiləm. Həftədə iki dəfə oruç tuturam. Bütün qazandığımın onda birini verirəm. Vergi yığan isə uzaqda durub gözlərini göyə qaldırmağa belə cəsarət etmirdi. Amma sinəsinə vurub hey deyirdi. Ya Allah, mən günahkara rəhm et. Sizə deyirəm ki, o farisey yox, vergi yığan evinə salih sayılaraq getdi. Çünki özünü yüksəldən hər kəs aşağı tutulacaq, özünü aşağı tutansa yüksəldiləcək.